Fransanın Lafarge Ciment şirkəti Suriyada insanlığa qarşı cinayətlərdə iştirakda ittiham olunur. Laferge qrupu müharibə şəraitində olan Suriyanın Cələbiya şəhərində siment fabrikinin fəaliyyətini davam etdirmək məqsədi ilə törəmə şirkəti vasitəsilə 2013-2014-cü illərdə terrorçu qruplara bir neçə milyon avro ödəməkdə şübhəli bilinir. Məhkəmənin apardığı tədqiqatlar nəticəsində siment şirkətinin yalnız işi terror qruplaşmasına 4.8 milyon ilə 10 milyon avro arasında vəsait köçürdüyünü müəyyənləşdirib. 2018-ci ildə Laferge şirkətinə qarşı hüquqi şəxs qismində insanlığa qarşı cinayət lərdə şəriklik, başqalarının həyatını təhlükəyə atmaq, terrorizmin maliyyələndirmək və neft embargosunu pozmaq kimi ittihamlar irəli sürülüb. Amerikada da Böyük Qalmaqala səbəb olan bu hadisədən sonra 2022-ci ilin payızında Lafergi günahını etiraf edib və 2013-2014-cü illər arasında Suriyanın şimalında İŞİD və Nüsrət Əl-Cəbhə qruplaşmasına maddi və maliyyə dəstəyi verdiyinə görə Amerika Birləşmiş Ştatlarına 778 milyon dollar cərimə ödəməyə razı olub.